şairlərə meyxanayla irişirəm. Lazım olanda qardaşım girişirəm. Məndə bir dənə qafiyə var deyişirəm. Mən diyanım sən danış, necə eləyək, neyniyək? Bəlkə keçirdə yarış, necə eləyək, neyniyək? Mən diyanım sən danış, necə eləyək, neyniyək? Bəlkə keçirdə yarış, necə eləyək, neyniyək? Bəlkə keçirdə yarış, necə eləyək, neyniyək? Hələ bilmə söhbəti, arayana haq salmışıq. Lazım olub ürəkbə, açıb çax salmışıq. Məclisi meyxanədə, saçımıza haq salmışıq. Səlam alışsan malış, necə eləyək, neyniyək? Səlam alışsan malış, necə eləyək, neyniyək? Meyxanada qoyduğun, ismə baxmıyır sənin. Meyxanada qoyduğun, ismə baxmıyır sənin. Düz danışırsan yenə, düzmə baxmıyır sənin. Görsənə qər malışlar, sözmə baxmıyır sən. Ala tut qulağından yapış, necə eləyək, neyniyək? Tut qulağından yapış. Necə eləyək, neyniyək? Mən dediyim meyxana millətə yadigardir. Sən olub qərdəşim, gözlərin də xumardir. Elə təsəvvür eyliyün, bu meyxana qumardir. Səndə də yoxdur naxış, necə eləyək, neyniyək? Səndə də yoxdur naxış, necə eləyək, neyniyək? Mən dəstək olur şairə, arxadır eyləcəkdir. Qəmli ürək, zəfalı, məsum ürək eyləcəkdir. Rəşad qədəy bülvara, əsir kül eyləcəkdir. Yağır romantik yağış, necə eləyək, neyniyək? Yağır romantik yağış, necə eləyək, neyniyək? Mən külağa ölərdim, qaçmaram qabağından. Biraz söhbət eyləyim, sən kəf damağından. Zar bu cür danışsan, mən tutub qulağından. Boyva ölçərəm qamış, necə eləyək, neyniyək? Boyva ölçərəm qamış, necə eləyək, neyniyək? Üz verirəm, ay brad, bu aləmi qatırsan. Sən elə bilmə, balo bəyə, bu sənətdə çatırsan. Aydın döş demirsən, sən oyanda yatırsan. Burada da yoxdur balış, necə eləyək, neyniyək? Burada da yoxdur balış, necə eləyək? Bunlar başlayıb Rəşad, bizlərə inanmağa. Mən bağışda keçmərəm, heç zaman yuvanmağa. 5-10 manat yığmışıq, ay qaqaş dolanmağa. Sən də qamışsan qamış, necə eləyək, neyniyək? Sən də qamışsan qamış, necə eləyək, neyniyək? Mən Rəşadda bilirsən, yaxşı olub istedab. Mən deməmişəm, qardaşım. Mən Rəşadda hər zaman yaxşı olub istedad. Aydın bağışlayarsan, söz deməyibdir Rəşad. Rəşad Sumqayıtlıyam, mənə tanıyırlar Fuad. YouTube-da çoxdur baxış, necə eləyək, neyniyək? YouTube-da çoxdur baxış, necə eləyək, neyniyək? Aydın deyib meyxana ömrü boyu düzüynə. Sən ölmən deyim gərək lah bunların yüzüynə. Oğlumu gətirəydim, yerlə süzüynə. Oğlumu gətirəydim, söz deydi süzüynə. Yatıb Allah saxlamış, necə eləyək, neyniyək? Yatıb Allah saxlamış. Necə eləyək, neyniyək? Külağa hara gedib, neyinə səhdi meydə vurur? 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 Rəqiblərin sözüyle İşləmişsiz gəlginə Görün bu xanboyumuzu İşləmişsən görmüyüm Bir dəfə bu xanboyumuzu İstədim ki culağa Özüm ölçün boyumuzu Qamışı yiyibdir camış Necə eləyək, neyniyək? Qamışı yiyibdir camış Necə eləyək, neyniyək? Ay culağa hara gedibdir Ləzətli meydan qurub Rəqiblərin sözüyle Ömrü boyu uydurub Sənət yolda çıxmışıq Motorumuz ustuq vırıb Sıxmışam 160 Necə eləyək, neyniyək? Sıxmışam 160 Sən olmalı öldük Aydın üzey bastırır Aydın süzüyü Allah'a ömrü boyu tapşırır Biri o yandan kışkırır Biri bu yandan kışkırır Bu cür olur partlayış Necə eləyək, neyniyək? Bu cür olur partlayış Rəşad deyir meyxana Zar nöşün küsürsən Belə ləzətli deyirsən Arada çox tələsirsən Mənim sözümü kəsirsən Bunun sözünü kəsirsən Ala səndə yoxdur davranış Necə eləyək, neyniyək? Səndə yoxdur davranış Yaratgünlə təsviri Seyid bugün 40 yaşım Yaratmışsan tədbiri İçərdə bir isti var Tər götürüb şairi Sanki başlayıb yağış Necə eləyək, neyniyək? Sanki başlayıb yağış Necə eləyək, neyniyək? Nə vaxt olum nəsimi Xəyallara dalmışım Biz geyib 44 günə O vaxt səfər çalmışım Erməninin təpəsinə Duya-duya biz almışım Deyir urusla avış Necə eləyək, neyniyək? Deyir urusla avış Necə eləyək, neyniyək? Eləş edim meyxana Canıbı kəsildim gənim Bunu YouTube-da neynirəm Düşmənimdir
düşmənim Elə çikillə vurmuşam, üzümə durursam mənim Hanı cinayet axtarış, necə eliyey, neyniyə Hanı cinayet axtarış, necə eliyey Biz ədiyan növbənə bir-birini ovduruq Sənə bilməməzlisi, biz deyəndə soyduruq O sən gedən yolları yetim uşaq qaydırıq Gəzmişik qarış-qarış, necə eliyey, neyniyə Gəzmişik qarış-qarış, necə eliyey, neyniyə Mən ki növbə kəsmirəm Olubdu böhtan kimi Sümqayıddı həmmişə Candan əziz can kimi Bu biri siz, bu biri olub cin kimi O biri də şeytan kimi Bunlara tişməyim papış Necə eləyək, neyniyək Bunlara tişməyim papış Necə eləyək, neyniyək Mən deyərəm meyxana Xalollı xırda-xırda Bu cür nə gicləyirsən Sonra çıxanda bayırda Başlayacaq yalvarış Necə eləyək, neyniyək Başlayacaq yalvarış Dayan bir dənə nəsimi sən ırqıdıqlı yıllar Mən bunları sıxmışam, gən arıqlı yıllar Keçən dəfə döymüşəm, gənə də qatıqlı yıllar Gənə də çıxardım qayış, acı eləyək, neyliyək Gənə də çıxardım qayış, necə eləyək, neyliyək Dolan günən sözünlə, məclisi meydanları Dolan günən sözünlə, məclisi meydanları Məst elə meyxanədə, söz bilən insanları Bir qırağa qoy günən, cinləri, şeytanları On ətəyindən yapış, necə eləyək, neyliyək On ətəyindən yapış Necə eləyək, neyliyək Bizi tanıyıblar həmişə Aydın alan çöreynə Gülağa da xoş gəlib Qərdəşim balabeynə Qıraqçı qatıqlayar Vurub əzərəm ürəynə Qatıqlayır dostanış Necə eləyək, neyliyək Qatıqlayır dostanış Sənə var ki sənətdə Bir dənəyəm, bir dənə Yaxşı ədalət eləyən Sağ ol deyəndə bir oradan, biri buradan Yaxşı ədalət eləyən, yaxşı siyasət eləmir Yaxşı ədalət eləyən, yaxşı siyasət eləmir Zavru kimi örmət eləmir, Fuadı kimi örmət eləmir Adını qoymuşam fınış, necə eləyək, neyniyə Mənə var ki sənətdə bir dənəyəm, bir dənə Mənə var ki sənətdə bir dənəyəm, bir dənə Zor növbə kəsirsən, canıva düşər məngənə Sən cığallıq edirsən, axı baxırlar sənə Dağlı sümqayıd talış, necə eləyək, neyniyə Dağlı sümqayıd talış, necə eləyək, neyniyə Bunlarda söz qalmayıb, şüvənliyə eləyibdi Zor gəlim sözü ilə ərənliyə eləyibdi Elə bir dənə deyən var, girənliyə eləyibdi İndi tapmayır çıxış, necə eləyək, neyniyək İndi tapmayır çıxış, necə eləyək, neyniyək Güya gəlib özünüzü cəmaata istədirsiniz Siz kimsiniz, kiməysə sənət də öyrədirsiniz Anlıq növbə nədir ki, onun üçün dava edirsiniz Mışlıq eləyirsəmış, necə eləyək, neyniyək Mışlıq eləyirsəmış, necə eləyək, neyniyək Sən güya ki, aydını, xətrini istəyirsən Sənə qatıq deyəndə xeyr ola inciyirsən Salam Rəşad Ay, salam saray Rəşad Ay, salam Rəşad saraylı Böyə qatıq deyirsən Cavab ver, sağ olmamış Necə eləyək, neyliyək Cavab ver, sağ olmamış Ay, sən qatıq deməyibdi Bir qulaq at cavabına Sən qatıq deməyibdi Bir qulaq at cavabına Rəşadın adı düşübdi Meyxananın kitabına Yayda olur dolanmaq Meyxananın əsabına Getdi payız, gəldi qış, necə eləyək, neyniyək? Getdi payız, gəldi qış, necə eləyək, neyniyək? Söldə yatıbdır xanış, necə eləyək, necə eləyək? Allah'a emanet olun.